Mən Xallı Osman, Vəliyyətin oğlu, Oğuz rayonunun Qumla kəndində yaşayırım. Dediyim kimi, 14 fevral 2019-cu il tarixində Qafarova Şahnaz Məmmədiyə qızı Evdolula evimə girmişlər. Evimin otaqlarını dağıdıb tökərək mənə məxsus olan 7500 dolar 2800 manat pulumu aparmışlar. Bu barədə mən Oğuz rayon polis şöbəsinə getdim, şikayət elədim, şikayətimə baxan olmadı. Oğuz rayon prokuroruna getdim, şikayətinə baxan olmadı. Gördülər ki, mən bu işdən əl çəkmirəm. Başladılar Qafarova Şahnaza ağlarını gələni yazdırmağa. Bir dəfə yazdırdılar ki, həyətə iki qadın giribdi, Şahnaz bunları yüzdən tanımır, adlarını bilmir. Bu arada polis şöbəsi prokurorluq axtarıb bu qadınları tapa bilməyiblər. İş əlini tapmadı, bağladılar. Hər dəfə axırda yazdırdılar ki, Şahnazı mən döymüşəm. Yəni bu işdə mən əl çəkim deyinə, bunlar mənim üstümə başladılar şərlər atmağa. Gəlin indi Elçin İsmailovun, Oğuz rayon polis şöbəsinin müstəntiqi Elçin İsmailovun səsləsinə qulaq asalım. Elə bir şey kolxoz bazarıdır, oturub məndən alver edirlər. Kim mətəl istəyir, elə də hərəkət edir. Bu barədə mən yazdım Daxili İşlər Nazirliyinə, baş prokurorluğa. Baxın, bu Oğuz rayon müstəntiqi Elçin İsmailovun səsiyasıdır. Yəni, elə bil məndən alver eləyir. Bunlar mənim üstümə şər ataraq, eləmədiyi oyunlar yoxdur. Başlarımı oyun açırlar, kim məni ölümlə hədələyir, son vaxtlar, kim məni başımı kəsməklə hədələyir. Yəni, rəisi Mavni Ramin Şükür mənə deyir ki, sənin başın bədəndə qalmayacaq. Gəlin indi Oğuz rayonu tətqiqatçıların rəisi Anar Yahyayevin təbrizin səs yazılarına qulaq asaq. Yenə də elə bil məndən kolxoz bazarda, bazarda alver edirlər. Heç bir fərqi yoxdur. Hansı ki mənim bir günahım yoxdur. Qafarova Şahnazı tutub apararaq, Şahnaza ağlıların gələn yazdırırlar. Sonra da mənə aparırlar şöbəyə ki, yəni bunların dedikləri üçün mən bu işdən əl çəkim. Bu da mümkün deyil. Gəlin qulaq asaq, sonra danışarıq. Baxın, bu da Anar Yahyayevin səs yazıları. Bana söyle ya. Sen de en son adını diyor bir adam. Ben sana karşı bir adam. Başka bir şey var. Bak.
geçmem adamı var. Öyle ha neler dediyse işte. Ondan sonra bence danışıp üstünde ne sani? 10 dakika götür gelirim. Tam şimdi danışıp tabi oldu. Normal başlıyor. Yani asadama danıştım ya asla iyi ya. Bu ne değil yani. Tekin de başka bir şey var değil mi? Başka bir şey değil. Yer ki, mənim məhkəməyə vermişlər ki, mən bunları sosial şəkildə tənqid eləmişəm, təhqir eləmişəm. Həmən məhkəmədə qapar ocağına gələrək, Oğuz rayonun rəisinin müamili Ramin Şükürovla tətqiqatçıların rəisi Anar Yahyevin şəxsən üzərinə dedi ki, evə girənlər siz idiniz. Evdən pulu götürəndə şəxsən dedi, məhkəmədə çalışan Nazlı Abramova idi. Üzərinə məhkəmədə dedi, yenə də bu işə heç kim baxmadı. Bunlar öz əməllərini Əl çeymədilər. Yenə də bu işi nə yollansa başladılar bağlamağa. Mən baş prokurorluğa müraciət elədim. Baş prokurorluğa da Fazil Həsənəyə vardı. General mənə hələ hədə qorxu gəldi ki, sənin şikayətə görə sənin özünü içəri saldıraram. Ondan sonra prokuror Kamal Əliyevin birinci mavidi məni qəbul elədi ki, bu işə Oğuz ayın Bakıdə baş prokurorluqda baxılacaq, materialları gətirib. Amma hamısı yalan. Hamısı məni yola verdilər. Hamısı yola verdilər. Oğuz, məni baş prokurorluqda təzədən işi göndərdilər Oğuz ayın prokurorluğuna. Burada da ağıllarını yazıb tullardan qırara. Belədir. Yəni, buradan belə çıxır ki, bunların arxasında duran Daxili İşlər Nazirliyidir, baş prokurorluqdur. Bunlar da nə istəyir, onu edirlər. Gəlin, Adına qulaq asaq. Anar deyir ki, köməkli edir. İndi görün Anarın səs yazısına. Təbriz nə deyir? Təbriz deyir ki, Anar özü şəxsən gələcək, bu işi bağlayacaq. Baxın. Ben gittiğim var. O şunta
sağlıklı bir şeylerdi. Anama şeylerdi tanıştım ama bir de akşam yarın bu akşam. Bu akşam yaratılmış. Batı'dan geldi. Bu akşam tanışmışsınız. Bir daha? Görüşmüşsünüz onunla Şahlar'dan. Yok ben onu yerim. Ne diyelim bana dedi geldi. Ben geldim acım almışım. Cazıp bozacağım. Bir şey demem. Çünkü burada da bizim başka bir hayat var. Çünkü ailesem. Herhalde ailesem. Çünkü ailesem. Ben deneyeceğim materyalı. O ya ben için mi? Koyucumuz hadi. Günler beni. Bir akşam bir açıdı. Sabah. Pazar günü. Sabah ya. Bak ki ben tanışmışsın. Madem bir şaftan gelip orada olacağım. Özüm vereceğim. Anamlara dedi. Ufak bir akşama cevap dedi. Ya sabah ya da birinde gelin. Materyalı tatlı. Var. Birinci yönesini tur orada. Niye gidip sabahlarına vardı tatlıyarım. Oldu dedi abi. O anada geldi. Yolu boşuna arasında oldu. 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 Bakın bu da Anar. Anar diye Tebriz'den kahiş ediyor ama Anar gelip öz işi bağlayır. Yani benden pulları alan Tebriz değiliz. Zaten yani Anar ortaklıdır Tebriz'den. O bile. Ondan sonra ben Oğuz Ayın prokurorluğuna, şimdi gelin Oğuz Ayın prokurorluğunun köməkçisi, Aydın Əliyevin köməkçisi, Avtandiyev Babayevin səksiyasına qulaqsa. Hansı ki ben getdim prokurorluğa, ki benim ərdiyibimə giriblər, ərzə vermək istedim, ne benim ərzəmi, ne izahatımı götürmədilər. Şahlazı səhər saat 9-dan akşam 6-ya kimi Avtandiyev Babayev öz otağında saxladı, ağlına gələni yazdırdı. Şahlaz da deyib getmə başlasa ki, bu adamlardan şikayet eləməsin. Yani bunlar polis işçileridir, məhkəmə məmurlarıdır, prokuror məmurlarıdır, kimdir? Bunlardan şehit etmək olmaz. Niye? Səbəbi nədir? Gəlin, Avtandiyev Babayevin səs yazısına qulağı salın. Görün, Avtandiyev Babayev nə deyir? Avtandiyev Babayevin Şahnaz Qafarovdan söhbətidir. Bakın, bu da Oğuz Ayın prokurorluğunun köməkçisi Avtandiyev Babayevin səs yazısı.
İndi baxın, bunlar nəyə qulluq edirlər? Bunlar yaxşı Oğuz ayında baxmadılar, mən daxili işlər nazirinə müraciət elədim, baş prokurorluğa müraciət elədim, bu işə yenə heç kim baxmır. Hal-hazırda da görə daxili işlər nazirindədir, 8 aydır mənim işim oradadır. Seyrona bu işə heç kim baxası deyil, yenə də bilirəm, mən də bunlardan əl çəkməyəcəm, haqqım yerinə qoyulana kimi. Mən hara yazmıram, prezidentə yazıram, vice-prezidentə yazıram, Fuad Əsgərov yazıram, bunun bir faydası yoxdur, çünki onlardan başqa cavab ala bilmirik. Daxili işlər nazirinə baş prokurorluğa yazıram, ya Elçin İsmailova töhmət verirlər, onlara töhmət verirlər, aldıqları məndən rüşvətin üstümə kər ataraq. Ramil Şükürovda rəisi mavini oturub da hələ məni başımla hədəliyi qorxuzur, ölümlə qorxuzur. Budur bu məmurlar. Vilayət Eyvazovun məmurları budur. Bunlar nəyə qulluq edirlər? Buradan belə çıxır ki, Daxili İşlər Naziri, Baş Prokurorluq, hamısı bunların arxasında durublar. Hansısa söz deyirsən, hamısı. Ramil Şükürov deyir ki, mən Ramil Usovun qovmayam. Başıdan vəkil tutmuşam. Əzər, Sarıyev Əzər hakim oğlu. Bu da mənə deyir ki, mən arvadım tərəfdən Ramil Usovun qovmayam. Arvad qovma olubdur. Hə, bu işə baxan yoxdur. Məndən pulları alırlar, müqavilə bağlayırlar, işinə yarımcı qoyub deyirlər. Qovmalar kəllə-kəlləyə verib, qaparır Şahnazı aparırlar şöbəyə. 6 saat mən rəisin mavini Ramil Usovun otağında qalıram. Şahnazı aparırlar, hədə qorxu, nə bilim vururlar, deyir, məni döydülər, elədilər, ağlına gələni yazdırırlar. Sonra da baş çıxıb gedirlər. Qafarova Şahnaz məhkəməyə gəldi, Ramil Usovla Anar Yahyayevin üzrünə dedi ki, evə girənlər sizdir. Evi dağıda çöküb pulu aparan da Nazlı Abramovadır. Bəsdir da. Mənim evimə girənlərə nə ad vermək olar? Quldur girər də, bəs kəsə kimin sevinə. Mən də bunları qulluq aldandırdığım üçün məni məhkəməyə vermişlər. Bəsdir, nə qədər olar? İndi buradan yenə Baş Prokuror Kamran Əliyev var. Daxili İşlər Naziri Vilayət Eyvazova. Səslənirəm və onlardan tələb edirəm. Mənim haqqımı yerinə qoyun. Mən büyüklərim, hə, əvvəllər şübhələmirdim. Büyük mənim şübhəm 100-ə 100-dür. Qafarova Şahnaz bunlardan əlbir olub, ya onlar Qafarova Şahnazdan əlbir olub evimə giriblər. Buna söhbət yoxdur. Evimi dağda töküblər, pulumu aparıblar. Qafarova Şahnaz məhkəmədə pulun adına kimi, sayına kimi 100-lük, 50-lük, nə idi, hamısını bir-bir sadalayırdı. Qafarova Şahnaz hardan bilirdi mənim pulum hardaydı. İndi yenə də qalmışam ortalıqda, heç kim bu işə baxmaq istəmir. Niyə? Səbəbi nədir? Anar Bağlıova müraciət edirəm ki, sənin vəkillərin Qafarova Şahnazı tutub aparıb, 13 gün başda Nadirin evində girov saxlayıblar. Bu 100-ə 100-dür. Məhkəməyə çıxmağı qoymadılar. Qafarova Şahnazın başlanma oyunlar açılar, hamısı sübut məndədir. Mən bunu Baş Prokurorluğa da təqdim elədim, Daxili İşlər Nazirinə təqdim elədim, bütün bu rüşvətləri təqdim elədim. Heç kim bu işə baxmaq istəmir. Niyə? Bu ölkədə qoyduğu təyin edilmiş məmurlar kimə xidmət edirlər? Ciblərinə, özlərinə. Bəsdir, nə qədər olar? Haqqımızı kimdən tələb edək? Bu ölkədə heç bir qanun işləmir. Qanun bunların özləridir. İnsanın hüquqlarını atıblar ayaq altına. Hansı qanunla danışaq? Kimdən haqqımızı tələb edək? Yoxdur. Elə bir orqan yoxdur ki, oradan gedək haqqımızı tələb edək. İndi Kamran Əliyev, Vilayət Eyvazov, sizdən yenə də dönə-dönə tələb edirəm. Mənim evimə girənlərin hamısının kimlikləri məlumdur. Ayşəm araşdırılsın, hamısı cinayətə cəlb edilsin. Niyə saxlamışsınız bunları burada? Bir bələ subut qoyuram ki, məndən 5 maat, 3 maatıya bir karoka şokolat almayıblar. Məndən minlərlə rüşvət alıblar. 10 minlər rüşvət alıblar məndən. Elçin İsmaili 10 minlər yuxarı məndən pul götürübdür. Niyə görə? Üstümə şər ataraq. Hamısı şərdir. Qafarova Şahnazın məndə səs yazısı var. Deyir, məni yoldan tutaraq apardılar, məni vuraraq məcburi sənə daha yazdırdılar ki, yaz ki, məni Xəlil Osman döyübdür. Mən bütün bu Qafarova Şahnazın da səs yazılarını, bütün sübutları hamısını Daxili İşlər Nazirinə baş prokurorluğa qoymuşam. Niyə bu işə baxılmır? Səbəbi nədir? Bunların arxasında daydaları durubdur, vəzifələri var, pulları var, eləmi? Qoruyun bir-birinizi, görək nə qədər qoruyasın. Bunun bir gün axı olmalıdır, son olmalıdır bir gün. Ona görə də yenə də, dönə-dönə tələb edirəm. Hara göndərsən, hara yazırsan, kimin yanına gedirsən, biri hədə qorxu gəlir, biri baş kəsməklə qorxudur. Bu nədir, bu nə haqqı dələtdir bu ölkədə? Şikayətimizi kim edək? Prezidentə, vice-prezidentə heç bir məktub çatmır. Fuad Ələsərov da dünya vecinə döyülür. Çünki Fuad Ələsərovdur bu orqanların hamısına nəzarət edən. Hansı orqanlara nəzarət edir ki, mən göndərirəm, gedirəm məktubun da dalı ilə da bir cavab vermir mə. Niyə? İndi yenə də ödənə, yenə də tələb edirəm. Mənim haqqımı yerinə qoyun. Mənim evimə girənlər cinayətə cəlb olunsun. Elədiklərinə cavab versinlər. Mən bu qədər.